Füzulinin Əhmədallar kəndindən olan Amil Rasimoğlu Hüseynov 1986-cı il avqustun 16-sında dünyaya gəlib. 2004-2006-cı illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. 2010-cu ildən isə müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu idi. Kəşfiyyatçımız 9 il vətənə misilsiz xidmət göstərib. Vətən müharibəsi zamanı Füzuli istiqamətində gedən ən ağır döyüşlərdə böyük şücaət və igidlik göstərib. Amil Hüseynov oktyabrın 10-da Füzulidə şəhid olub. Bugün şəhidin ikinci il dönümü qeyd edilib. Döyüşlərdə qəhrəmanlıq göstərən Amilin nəşi 64 gündən sonra tapılaraq ailəsinə təhvil verilib. Şəhid Amil ölümündən sonra Prezident İlham Əliyev tərəfindən cəsur döyüşçü, Xocavəndin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Rəhmiyyə Hüseynova, Şamxalad Gözəlov, Dünya TV.